ki, onun gözünün önünde baş verib bu hadisələr, sizin de gözünüzün önünde baş verib. Məsələn, siz de həm mövzuya öz münasibətinizi bildirəsiniz və müharibədəki təəssüratlarınızı bizimlə bölüşürsünüz. Çox sağ olun, minnətdaram. Mən də 27-sində vətən müharibəsinə demək qoşuldum, zabit kimi, tam komandiri kimi qoşuldum. Ümumiyyətcə biraz əvvəlki mən tarixə qayıtmaq istəyirəm. Mən əvvəllərdə səfərbərlik yoluna getmişdim. Mən əvvəllərdə hərbi xidmətdə olmuşam. 96-2000-ci illərdə ordu quruculuğu işi məhz ulu öndərimiz Heydər Əliyev tərəfindən, bunun təməli onun tərəfindən quruldu. O vaxt biz demək Ağdam döyüş bölgəsində biz orada hərbi xidmətdə olmuşam. Mən orada o vaxt ordu quruluş işlərinin bir avəstə mərkəzində olmuşam. O vaxt ulu öndərimiz çox diqqətlə, qayğı ilə həmişə bizlə əlaqə saxlayırdı. Bizə müraciətlər eləyirdi radio ilə, televiziya ilə. Düzdür, bir televiziya yox idi, balaca radiolarla. Biz o vaxt blindaj döyüş bölgəsiydi, blindajda biz balaca radio ilə biz ona qulaq asırdıq. Həmişə bizi nəzər diqqətdə ordu silahlanması, ordu da taktiki texniki məsələlərdə daim diqqətlə demək diqqətində saxlayırdı və o təməli qoyduğu, ulu öndərimizin təməli qoyduğu bu ordu quruculuğu siyasətini Ali Başkomandanımız İlham Əliyev düzgün istiqamətdə yönəltdi, çox düzgün apardı və nəticə, biz siz uğurdan danış, nəticə olmasa heç bir uğurdan danışmaq olmaz. Bizim də bu nəticəmiz, yenə deyirəm, bu 44 günlük zəfərdir. Bu bizim böyük bir zəfərimizdir. Bu ümumiyyətcə dünya tarixində demək, indi bütün dünya bizim bu qələbəmizdən danışır, 44 günlük qələbəmizdən danışır. Bizim dövlətimizin çox nailiyyətləri olur. Amma ən böyük nailiyyətimiz də bu bizim demək 44 günlük zəfərimizdir. Və burada Ali Başkomandan həmişə biz orada döyüşdə olanda da həmişə onun demək qətiyyəti, onun idarəsi, onun mərdliyi bizə demək ruh verirdi, biz həmişə qabağa gedirdik, irəli gedirdik. Həmişə əskərlərim məndən soruşurdu ki, komandir, bəs nə tər olacaq, biz deyəcəyik. Bir stimul olurdu, bir motivasiya olurdu. Stimul olurdu. Mən deyirdim, yalnız irəli getməliyik, bizim başqa yolumuz yoxdur. Və addımlayırdıq, yalnız irəli gedirdik, çünki bizim başqa yolumuz yoxdur. Biz bu mövzunu davam etdirəcəyik və